İkinci Vətən müharibəsində yaralanan və ürəyinə yaxın məsafədə qəlpə olan 20 yaşlı qazimiz Elçin Səmədov əməliyyata hazırlaşır. Bununla bağlı qazinin anası Vüsalə Şükürova deyib. Bildirilir ki, qazinin artıq bir neçə müayinəsi aparılıb, əməliyyatın baş tutması üçün COVID-19 testinin cavablarının çıxmasını gözləyirlər. Qeyd edək ki, qazimiz Bakıda Papanin hospitalında əməliyyat olunacaq.